Hər vaxtınız xeyir, hörmətli izləyicilər. Bugünkü mövzumuz gördüyünüz kimi triqonometriyə bağlı bir mövzudur. Yəni dinamikadan seçilmiş bir neçə testin həllini izah etməyə çalışacağım. Dinamika bildiyiniz kimi ancaq qəbul olan sualları salır. Yəni həmin kitabda ancaq qəbul olan suallar var. Biz isə qəbulda istifadə edilmiş bir növ həmin testlərin izahına baxmağa çalışacağıq. Deməli, başlayaq birinci sualdan. Sinüs kvadratı x, çıxaq 2 sinüs x, vuraq kosinus x, bərabərdir 3 kosinus kvadratı x. Əslində burada görünən nədir? Görünən odur ki, 2 sinüs x, kosinus x əslində sinüs 2 alfanı verir. Amma biz hələ ki onu açmayaq, qalsın yerində. Və burada 3 kosinus kvadratı x'i sola keçirsəm, nə qalır? Deməli, sinüs kvadratı x, çıxaq, olduğu kimi yazıram, 2 sinüs x, kosinus x. Çıxaq 3 kosinus kvadratı x bərabər 0. Və buradan hər tərəfi mən kosinus kvadratı x-ə bölsəm, olduğu kimi kosinus kvadratı x, aha, məxrəcə və burada da həmçinin kosinus kvadratı x və burada da məxrəcə yazıram kosinus kvadratı x. Böləndə nə alınır? Burada bu bizə tangens kvadratı alfanı verir. Burada kosinus x-lərin biri gedir, biri qalır. 2 sinüs x kosinus x'e bölende yine tangens verir. Çıxaq 2 tangens olur. Aha, çıxaq. Burada da kosinus kvadratı x'ler getdi. Qaldı 3. Bərabərdir 0. Kənarda yazıram. Tangens deməli x bərabər imiş. T. Yəni t deyib həll edirəm. Və yazıram. Kvadrat həlli kimi. T kvadratı. Çıxaq 2'dir. Çıxaq 3. Bərabər 0. Buradan diskriminantı tapasam. 2'nin kvadratı olur 4. Üzərinə gəlirəm. Mənfi deyə. Aha. Deməli 3, 4. 3, 4, 4, 12. Bərabərdir 16. T1, T2 bərabərdir. 2 plus minus. 16'dan 4 çıxsın. Bölək 2'yə. Hal-hazırda yaxşı düşünür. Bölək 2'yə. Və alıram da. Gün üstünə 4 gəlirəm. Bölürəm 2'yə. Bir dəfə alıram 3. Bir dəfə də çıxıram. 2'dən 4'ü. Mənfi 2, 2 bölündə mənfi 1. Aparıb yerinə bax, burada yerinə yazıram. Tangens x bir dəfə bərabərdir. Tangens x bərabərdir. Deməli, mənfi 1. Mənfi 1 alanda x bərabər olur nəyə? Mənfi 1 bölək 4. Üstə ilə pikaya. Digər tərəfdən. Tangens x bərabərdir 3. X bərabərdir. Arq tangens. Deməli, arqdan gəlir, üstə gələk, pi, k. Aha, deməli, bizim cavab Y variantı ki, köklərimizi də, deməli, işarələsək, kökümüzün biri buradaydı, digər isə burada. İkinci sual. İkinci sual da trigonometrik tənliklərə aiddir. Yəni 2 kosinus kvadratı x üstə gəl sinüs x üstə gəl 1 bərabər 0. Burada mən nə edirəm? Kosinus kvadratı x-i yerinə bərabərdir 1 çıxaq. Sinüs kvadratı x yazdıram və aparıb orada əvəz edirəm. Yəni 2 vuraq, deməli 1 çıxaq sinüs kvadratı x üstə gəl sinüs x üstə gəl 1 bərabər 0. Burada 2 variantla yaza bilərəm. Ya 1 çıxaq sinüs kvadratı x açıb, yenə, yəni 1 çıxaq sinüs x, 1 plus sinüs x kimi baxıb, vuruqları ayıra bilərəm. Ya da ki, bunu diskriminantla həll edə bilərəm. Diskriminantla yazaq, vuraq açaq. 2 çıxaq 2 sinüs kvadratı x, üstə gəl sinüs x, üstə gəl 1 bərabər 0. Buradan alıram ki, 2 sinüs kvadratı x, yəni mənfiyə vuranda, çıxaq sinüs x, deməli çıxaq 3, bərabər 0, 2 ilə 1, 3, müsbət 3, mənfi vurdu, mənfi 3. Aha, burada sinüs x-ə bir dənə t desəm, x bərabər olsun t, aparıb yerinə yazıb əvəz edirəm. Olur nə? 2 t kvadratı, çıxaq t, çıxaq 3, bərabər 0. Buradan diskriminant bərabər nəyə? Diskriminant bərabər 1, üstə gələk, üstə fək 6, 6 və 4, 24, bərabərdir 25-ə. Aparıb kökləri tapıram, t1, t2 bərabərdir. Deməli, 1 plus minus 5 bölək 2, 2 dəvə 2-nin 4-ə.
Birinci sıra 5 yanında 6. 6'yı böldüm 4'e. Oldu demeli. 2'de 3. Bu birden böyük olduğu için bu kenar köydü. 1 çıxaq 5. Demeli mənfi 4. 4'e böldüm mənfi 1. Aha, bizim işimiz mənfi 1 ile devam edilir. Digərini ise kenar kök olduğu için ihtiyac yoxdur yazmağa. Sinüs x beraberdi. Mənfi 1 götürüp elde edirəm. Ki bu da xüsusi həldir. Mənfi 1'i harda alırdı? Mənfi 1 bölü 2 plus 2 pi kam. B variantı. Üçüncü sual. Demek ki trigonometrik bərabərsizliklerle bağlı bir sualdır. Yəni elə də çətin olmayan bir sual. Deyək 4. Demek ki sinus 2x. Kosinus 2x. Böyük bərabərdir kök altı 2'dən. Mən buna gəl 2 vuraq. Yazsam ki sinus 2 vuraq, kesinüz 2x. Aha, kosinus 2x kimi yazsam böyük bərabər olur kökdə 2-dən. Bu bizə nə verir? Sinus 4x-in açılışını. Olur nə? 2 vuraq sinus 4x böyük bərabərdir kök altı 2-dən və sinus 4x böyük bərabər olur kök altı 2 bölü 2-dən. Aparıb qrafikdə yerinə yazsam, yəni bunu ya düsturuna yaza bilərəm, ya da qrafikdə. Sinusun qrafikini çəksəm əgər, deməli, sıfırdan kesmə şərti ilə, sıfırdan kesmə şərti ilə kök 6 bölü 2 nöqtəsini qeyd edirəm. Sinusun qrafik üzərində. Aha, çəkdim aşağı. Bu hansı nöqtələr? 1 deməli, pi bölü 4-dür. Yəni, aldığı qiymət birbaşa. Digər isə, deməli, pi çıxaq 1 bölü 4, o da olur 4-də 3 pi. Hər ikisinin yanında 2 pi k olmaq şərtilə, yəni üstəyə 2 pi k aparıb, yəni, deməli, 4x bərabərdir bir dəfə buna, bir dəfə buna yazsam və yaxud da 4x ortada yazsam, fərq yoxdur. Alıram, deməli, nə? Deməli, pi bölü 4-ü 4-ə böldüm, pi bölü 16 üstə gəl, 2 pi k 4-lə geçsə ixtisar. Pi ka bölü 2 olur və 4-də 3 pi bölsəm 4-də 16-da pi üstə gəl pi ka bu da pi ka bölü 2 olur A variantı. 3-cü sualı. 4-cü sual. 2 sinüs alfa kosinüs alfa vuraq tangens alfa çıxaq 1. Burada tangens alfanı açsaq əgər yəni yazsam 2 vuraq sinüs alfa vuraq kosinüs alfa vuraq tangens alfanı yerine yazıram. Sinüs alfa bölü kosinüs alfa çıxaq 1. Kosinüs alfalar buradan geçsin. Ve yerinde ne kalır? 2 sinüs kvadrat alfa çıxaq 1. En kiçik kıymetini tapın deyir bizə. En kiçik kıymeti sinüs kvadratı en kiçik ne alır? 0. En büyük ne alır? 1. Bizə nə lazım hal-hazırda? Ən kiçik qiymət, yəni 0. 2 vuraq 0, çıxaq 1, o da bərabərdir, mənfi 1. D variantı. Deməli, 5-ci sual. Sinüs alfa bərabərdir, kosinus beta. Şəkli görürsünüz. Sinüs alfa buradan 3 buzaq qaydasına görə sinüs alfa bərabərdir. 3, 4, deməli bunun hipotenuzu 5-dir. Pifaqorla. Sinüs alfa bərabərdir. Alfa bərabərdir. Deməli, qarşıdakı katedin hipotenuz zamanı nisbəti. Və kosinus beta bərabərdir. Bu dəfə kosinus betaya görə yenə bitişik katedin betaya bitişik hansıdır kated? Üçün 5-ə nisbəti. Və bizə nə istəyir? Bunların cəmini istəyir. Yəni, 5-də 3 vuraq 2 deyək. Yəni, 2-də 10-sa 5-də 3-dür. 5-də 6 olur cavab. Bu, açıq tipli sualdır. Variantlar verilməyib. 6-cı sual. Cosinus x bərabərdir. Deməli, 1 bölək. Kökdə 3. Çıxaq sinus x. Bizdə nə istəyir? Sinus 2x-i. Belə bir şey elə bilərik. Cosinus x. Sinus x-i kesdim. Sol oldu. Üstə gəl sinus x. Və bərabərdir. 1 bölək kökdə 3. Bunun hər tərəfini kvadrata yüksəlsəm. Alıram nə? Kosinus kvadrat x, üstə gəl 2 vuraq sinus x, kosinus x, üstə gələk sinus kvadrat x, bərabərdir, kvadratı yüksəltdim deyə
3'te 1 oldu. Yani köş altı 3'ün kvadratı 100. Bir de şeme alındı. Bu ikisinin cəmi, yani kosinus kvadratı x üstüne gelsin, sinüs kvadratı x'in cəmi 1 verirse, bu ise bize düstur verir. Hansı düstur? Burada istediği düstur. Yani sinüs 2x'in açılışıdır bu. Aparıp yerine yazsam 1 üstüne gel sinüs 2x beraberdir 3'te 1. Sinüs 2x beraberdir 3'te 1 çıxaq 1. 2 o da olsun. Mənfi 3'te 2. C variantı. Aha. Törəmə ilə bağlı bir sual. Burada trigonometrini verib deyə bunu da seçdim. Y beraber demeli x kvadratı sinüs x funksiyasının törəməsi istəyir. H'sinin törəməsi kimi baxsaq. Yəni y törəmə beraberdi. X kvadratı sinüs x. H'sinin törəməsi kimi baxsam buna beraberdi. Birincinin törəməsi yəni 2x vuraq. İkinci üstə gələk. İkincinin törəməsi vuraq birinci. Sinüs x'in törəməsi olsun cosinus x vuraq. Deməli x kvadratı 2. Cavablara baxıram. Buradan x'i çıxardılar böyük ehtimalla. Olub nə? 2 sinüs x. Üstə gəl cosinus x. Cosinus x vuraq x daha doğrusu. Belə bir şey. X çöldə 2 sinüs x. X cosinus x. C variantı. Deməli 8-ci sual cosinus 2x bərabərdir 2-də 1. Bunu da həmçinin biz yenə qrafikdən də yaza bilərik. Cosinusun qrafiki. Aha. Qeyd eləsək əgər 2-də 1 xəttini çəkirəm. Yəni bu təpə nöqtəsi 1 mənfi 1 olsa 2-də 1 xətti bu olsun. Dək. 2-də 1 xətti bu olsun. 2x bərabərdir 2-də 1 harda alırdı? Kosinusda plus minus deməli pi bölək 3-də. Yəni olur nə? 2x bərabərdir plus minus yazıram pi bölək 3. 3-də gəlir. Olsun. Deməli 2 pi. Hər ikisini bölsəm, 2 bölsəm, x bərabərdir. Pi bölə plus minus pi bölə 6. Üstə gəl, pi n. B variantı. Sonuncu sual. Yenə trigonometri tənlikdir. Yazsam əgər 2 sinüs x bərabərdir kök tərəfi olsun. Sinüs x, mənfi kök tərəfi daha doğrusu. Aha. Sinüs x bərabərdir, mənfi kök tərəfi 3. Böyle 2. Ki bunu üstünden yaza bilirik biz. Mənfi olduğu için. Mənfi 1'in üstünde K plus 1 olmalıdır mütləq. K plus 1. Deməli. Və bunu nesil alırdı? Pi bölək 6 yox. 3'də. Sinüsü ise 3'də. 3'də gelək pi K. Ki bu da C variantı.